Hazırlarımıza can sağlığı versin. Amin. Dediğimize değmesin. Hem de bütün Azerbaycan halkı. Amin. Amin. Veteranlarımıza can sağlığı. Amin. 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 Salam Mələküm, salam Mələküm bütün Ağdamlılar, bütün Azərbaycan xalqı. Bugünlər burada yığılanların hamısı Ağdamlıdır. Biz Ağdamlıların bütün Azərbaycanda yaşayan millətlərinə hamısına böyük hörmətimiz var. Allah hamısına dəyməsin, hamısı qardaşlarımızdır. Allah bizim əskərlərimizə dəyməsin, onlar bizim papağımızı qaldırdı, bizi hörmət edirlər. Allah şəhidlərimizə rəhmət eləsin, Allah yerlərini cənnət eləsin. Allah yaralılarımıza, xəstələrimizə hamımıza şəfa versin. Biz Ağdamlı olanları yığışmaqda heç bir amalımız yoxdur, heç bir istəyimiz yoxdur. Ancaq yıxılanlara əl tutmaqda arzumuz, diləyimiz, bir dənə məqsədimiz var. Məqsədimiz kömək eləməkdir. Başda prezidentimiz olmaqla, bütün Ağdamın, bütün xalqımızın kimlər varsa orada, kimin bizə ehtiyacı varsa biz onlara dəstəyik. Heç bir niyyətimiz yoxdur, heç bir siyasətimiz yoxdur. Heç bir yerdə ancaq yıxılanları əl tutmaqdır bizim məqsədimiz. Allah sizə dəyməsin. Bugünkü günü də bütün dünya Ağdamlılarının hamısını salamlayırıq. Bütün bizim İslam dövlətinə, bütün müsəlmana bizim hörmətimiz var. Vəbşə, bəşəriyyətə bizim hörmətimiz var. Allah sizlərə dəyməsin. Sağ ol. Bütün dünya Ağdamlılarına eşq olsun. Amin. Ağdam birliyinə eşq olsun. Eşq olsun. Eşq olsun. Təbrik edirəm hamınızı. Mən Qazaxıstandan olan dostlarımla burada oturmuşam. Həm də bugünləri şu an 11 yaş tamam olur. Bütün Ağdam birliyinin hamısını təbrik edirəm. Mənə kim Ağdam birliyi? Birliyimizdə olan bütün ağsaqqallar başda olmaq şərtilə, bütün Ağdamlı qardaşların hamısını salamlayıram. Fransadan bütün Ağdam Birliyində olan qardaşlara salam göndərirəm. Ağdam Birliyinin 2 yaşını təbrik edirəm. Sağ olun, var olun qardaşlar, Allah sizləri var eləsin, yaxşı ki bu birliyimiz var.
Allah bizi, bu birliğimizi ahiret kimi devam eləttirsin. Aksakallarımızın canı sağ eləsin, onları bizim üstümüze nəsil eləməsin. Allah cəmi ölənlərimizə rəhmət eləsin, bütün qazilərimizə can sağlığı versin. Sağ olun, var olun, öpürəm hamınızı. Fransa'dan bir de salamlar olsun bütün kardeşlerin hamısına. Sağ olun. Allah bizim birliğimizi korusun. Bu tort kimi şirin olsun. Bütün kardeşler hamısı birbirine mehriban olsunlar. Can deyip can işitsinler. Sağ olun kardeşler. Sizin sağlığınıza. Adam Birliği, sabahını seyir. Hamınızı salamlayıram Riyazan şəhərindən. Hamınıza uzun ömür, can sağlığı arzuluyuram. Ad gününüz mübarək, ad gününüz mübarək. Elə olsun ki, Ağdam Birliği 100 yaşasın, 150-yi keçirsin Ağdam Birliği. Hamınıza uzun ömür, can sağlığı arzuluyuram. Hamınızı öpürəm, bağrıma basıram. Gün o gün olsun da balaca xırda xuruş birliklər də, açanlar da hamısı gəlsin, qoşulsun Ağdam Birliyinə. Ağdam Birliği bir dənə olmalıdır. Ağdamlar hamısı bir yerdə olmalıdır. Öpürəm hamınızı, bağrıma basıram. Salam, hər vaxtınız xeyir olsun. Salamlayıram bütün Ağdam Birliği üzvlərini. Ağdam Birliyinin 2 yaş olması münasibəti ilə təbrik edirəm bütün üzvləri. Dəstək olan, kömək edən, maddi və mənəvi kömək edən hər bir kəsə minnətdarlığımı bildirirəm. Şükürlər olsun ki, bu günü də gördük. İnşallah Ağdam Birliyinin 100 yaşı qeyd olunsun. Təbrik edirəm hər birinizi, öpürəm, bağrıma basıram. Sağ eləsin, bu gün Ağdam Birliyimizin 2 yaşı tamam olur. Demək olar ki, Ağdam Birliyinin böyük bir qırpası var. Demək olar ki, dünyanın hər yerində keçirilir bu. Biz də indi qardaşlarla, ilərinizdən qardaşlarla oturmuşuz. Dedik ki, bu 2 yaşını qeyd edək. Allah Teala, Allah Teala bu birliğimizi axıra kimi eləsin, ömür boyu eləsin, 50-liyi, 100-liyi keçirək. Nə üçün Ağdam Birliyi, bütün Azərbaycan Birliyi. Allah Teala qismət eləsin, elə hamı bir yerdə olsun. Elə bir yerdə də yaşımızı qeyd edək. Amin. Друзья мои, вот Агдамские ребята, 2 года у нас Берлик, группа. Конечно, поздравляем, мы только начали стол сиди. Шахлар. Салам, Шахлар. Салам, салам. Назим Гага, Русик, Брателла, Интигам, Майр, брат, ты всех знаешь. Ассаламу алейкум. Зауру, пара слов, Заур, пара слов. Я одно могу сказать, я поздравляю ваши... двухлетнего юбилея. Сидю прям мы отца сагласились, чтобы наши пожелания, наши удачи и спасибо Ильхаму Алиевичу. Вот уже можем уже красиво пойти в Агдам и там порезать мальгардаша можно пора нарезать и раздать и иншаллах погулять. Аллах все спасибо. Все будет все. Майр брат, сизи тебрикелиям килиюзы, can sağlığı, mehribançılık, uzun ömür, gün o gün olsun Агдамда. Mən Qara Mahir başda olmağına bütün ordalar qardaşlarının adından həm 2 yaşı təbrik edirəm, həm şəxsən səni təbrik edirəm. Və Yabədli qardaşımın adından, çünki ona da söz vermişəm telefonda. Və bütün nə qədərinə, bax bu qrupda olub, özləri bu günləri burada iştirak edə bilməyənlər var, onların hamısı adından sizləri təbrik edirəm və sizlərin adından onları təbrik edirəm. Hamıya deyirəm, Allah bu birliyi əlimizdən almasın. Mərdim əhətlər qaldım ki, bu parmaqlarla işləyən bir insan dilindən belə bir heykəl ekir. Mən də öz növbəmdə bir şair kimi bu gözəl günü təbrikə əliboş gəlməmişəm. Haqqı vardır öyünməyə hər kəsin, sevə-sevə biz dinləyək kəlməsin, uzaq olsun yaman gözə gəlməsin, 2 yaşı mübarəkdir birliyin.
əzəl gündən haq libasını geyibdi. Hamı halal çörəyini yeyibdi. Neçə-neçə xəstələrə dəyibdi. 2 yaşı mübarəkdir birliyin. Yaman gündə haraylara çatıbdı. Haqq ədalət səngərində yatıbdı. Nizə olub pis gözlərə batıbdı. 2 yaşı mübarəkdir birliyin. Ağsaqqalı cavanları yerində, alqış gəlir elin xeyir şərində, Ağdam adı kök salıbdı dərində, 2 yaşı mübarəkdir birliyin. Dəhlilərə dərmanların eyliyir, elə bil ki, qızıl gülü eyliyir, görən kəslər, eşidənlər söylüyür, 2 yaşı mübarəkdir birliyin. Vətən üçün yaman günü alanlar, el obanın dəht qəminə yananlar, deyir olan yaxşılığı qananlar, 2 yaşı mübarəkdir birliyin. Qəhrəmanam, aramışam, bilmişəm, ağlayanın göz yaşını silmişəm, dastan qoşub söz deməyə gəlmişəm, 2 yaşı mübarəkdir birliyin. İnşallah gün olar tezliklə, 3 yaşın, 4 yaşın, 5 yaşı, 20 yaşı, 50 yaşı, 100 yaşı doğma Ağdamımızda, Ağdam şəhərimizdə. Yanmış da olsa, dağılmış da olsa, dalanmış da olsa, müqəddəs Ağdam şəhərində keçirilməsini qadir Allahdan arz edirəm. Və inşallah biz ona nail olacağıq. Çünki biz qalib xalqıq, qalib ölkənin vətəndaşlarıyıq. Birliyimizə eşq olsun, yaşasın. Ağdam birliyi, yaşasın. Ağdam birliyini qoruyub saxlayan ağsaqqallarımız, cavanlarımız, yeni yetmələrimiz. Eşq olsun sizlərə. Ağdamlarımız hamısı bu birliyin adı günü qeyd edilir. Həmçinin bu günləri elə gözəl axtarmış. Şahbazanın da günüdür. Şahbazan, səni təbrik edirik. Elə birliyimiz hamısı səni təbrik edirik. Öpür bağrına basın. Sağ ol. Bizə də xoşdur ki, bizim elə birlikdə siz və sizin kimi ağsaqqallarımız çoxdur. Gözəl cavanlarımız çoxdur. Allah hər birin var eləsin. Amin. Bizim bu birliyin 2 ildir. Etdiyi əməllər, etdiyi işlər hər bir yerdə məlumdur. Biz bunu şəxsən özümüz üçün yox, Ağdamımız üçün, Ağdam cəmaatımız üçün eləmişik, eləyəcəyik. İnşallah ki, bu birliyimiz 20 yaşın, 80 yaşın, 100 yaşın, bizdən sonra gələn nəsillərin, davamçıların gördüyü işlərlə, əməllərlə uzun ömürlü olar. İnşallah. Öpürəm bütün birlik üzvlərin, sağ olsun, var olsun, birliyimizdə olanlar və eləcə də birliyimizə qıraqdan, kənardan dəstək olanlar. O qardaşlar ki, bizlərin bugünkü gün siyasında yoxdur, amma bizlərlə bir yerdədir, bizlərlə bu işdə fəaldır, Allah onları da var edəsin. Amin. Öpürəm hər birinizi. Amin. Bütün birlik üzvlərin bir daha salam deyirəm, cəm Ağdamlara Allahın salamı olsun. Allah amin. Bütün müsəlman dünyasını qorusun. Amin, amin. Sağ ol, ay qaç. Ey, buyur. Mən də bütün Ağdam birliyini salamlayıram.
başda sakallar olmanın bütün adamlar selam verir. Şahbaz amı, ad gününüzü təbrik edirəm. Bütün o gün olsun sizin o gələniz ki, ad gününüzü Ağdamda Allahın köməkliyi ilə qeyd eləyək. Yığışaq bir yerə. Mən fəxr edirəm ki, bugün sizlərlə, sizin kimi aqsaqqallarla, sizin kimi qardaşlarla bir yerdəyəm. Allah bizim bu birliyimizi qorusun. Allah bu birliyi bizə soğuk görməsin. Allah hər birinizin canına sağ eləsin. Sağ olun, var olun. Allah sizləri var eləsin. Sağ ol, qədər. Bir daha birliğimize salam verirəm, əlbimizə salam hökum deyirəm. İndi papa sənin ad gününü təbrik edirik, Allah səni var eləsin. Amin. Ömür boyu fəxrimiz olmuşsan, Allah səni başımızın üstündən, aləmimizin başından əsk eləməsin. Amin. Mən bir xoşbaxt bir övladam ki, sənin kimi atam var, sənin kimi valideynin övladıyam. Çalışmışıq canımıza layiq, o övlad olaq, indi nə qədər bacarmışıq, Allah bilir. Sağ ol, sağ ol. Allah sağa dəyməsin. Amin. Mən bir də Ağdam birliyinə, Ağdam birliyində olan qaqalarımıza onu demək istəyirəm ki, Allah Teala bizə elə bir şey qismət elədi ki, torpaqlarımız azad olundu. Şükür Allah'a, ona qaydacıyam. Amma orada verilən bir sual var. O sualı Ağdam birliyi qazandı. O sualı Ağdam birliyinə heç kim verə bilməyəcəkdir. Çünki Ağdam birliyi o sualı verəcək. Hansı sualdır? Ağdam üçün nağardır. Ağdam üçün nağardır. Qərim o məllim, Ağdam üçün nağardır, mən Ağdam birliyi oldum. Kərbalayı Ağdam üçün nağardır, mən Ağdam birliyi oldum. İmkansızın yanında oldum, yetimin yesinin yanında oldum. Sən nağardır. Bunların hər biri ona cavab verə biləcək. Mən bunu elədim. Ağdam üçün nağardır, amma bu oğlanlar deyəcəkdir. Mən Ağdamda imkansız uşağın malicəsini elədim, oğlan onu deyək. Mən Ağdamda getdim bir oğlanın dükanda bir ailənin borçlarımı bağladım, bu onu deyək. Yetimə çörək verir. Mən pandemiya dövründə 300 ailəyə yardım payladıq Ağdam birliyi. 45 min manat orduya yardım payladı. Ağdam birliyi. Bugün fəxri qramatalarımız var. Əziyyət çəkən kimi, xalqla, ordunun arasında olduğum kimi medalı da verirdi. Biz onlara qulluq eləməmişik. Ki, mən orta məktəb 5-ci seçmişəm. Mənim heç bir savadım yoxdur. Amma sadəcə olaraq, Ağdam üçün 27 ildə mən və mənim qardaşlarım, mənim dostlarım, mənim əmlərim, mənim dayılarım, sizlər elədiniz. Və bir dənə bundan fəxri eləyin ki, bir dənə biz o sualı verəcəyik. Sevindikdir, behbitdir, hər kimdir. Sən Ağdam üçün nə elədin? Qoyaq tərəziyə. Ona görə də bütün Ağdam birliyini təbrik edirəm. Sağ ol. Bütün Ağdam birliyinə. Allah Teala. Allah əziyyətini yerinə qoymasın. Ən gözəl qisməti qismət eləsin. Qıraqdan bizə köməklik edən qardaşlarımız var ki, onlar diləmsə Ağdam birliyinin üzvüdür, sadəcə olaraq içimizdə döyürlər. Ağdam birliyi olmaq elə Ağdamlının qeydinə, hər bir cəhətdə Ağdamlının yanında olmaq deməkdir. Öpürəm hər birinizi bağırma başlayın. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Bu birliğin Ağdam imarətində ad günü keçirdəcəyə biz. Bax, o üçün bu mikrofonunda da qəhrəmanın əlində olacaq inşallah. Orada hamımız Allahdan dilədi ki, gələnləri inşallah öz sizin ad gününüzü, birliyimizin ad gününü doğma Ağdamımızda qeyd edək. Şükür Allahın bu gününə ki, bu gün Ağdam torpağında dayanmışır. İnsan gücü torpaqdan alır. Nə qədər varlı da olsa, kasıb da olsa, həm qolu güclü olsa, o vətəndən kənara düşəndə istər-istəməz insan özünü bir balaca zəif hiss edir hər yerdə, elə bir yerdə, qəlcilikdə. Allah Teala sizin kimi dəyər aqsaqqallar bizim üstümüzdən, bizim üzərimizdə nəyisi eləməsin. Sizin kimi gözəl aqsaqqalların yanında oturmaq bizim üçün fəxirdir. Sizi təbrik edirəm, birliyimizi təbrik edirəm. Bu birliyimiz əbədi olsun inşallah. Allahdan arzu edirəm ki, bundan da o yana ki, inşallah o arzu elədiyimiz yerdə də keçirək bu ad günləri. Və sizin də, birliyimizin də, gözəl qardaşların da. Öpürəm hər birinizi bağırma basıram, Allah sizləri var eləsin. Yaxşı ki, varsınız. Bir daha Şafız məllim. Bəxtən də görürük, telefonlarda, Ruslan telefonlarda gəlir, bəxtən danışdır. Niyazi qardaşımız, İskəndər qardaşımız və bağlı qapı arxasında olan qardaşlarımızın hamısı əksəriyyəti zəng eləyir, canlı qoşulublar, bu günü təbrik edirlər. Mən də onların hamısı adından Rəhman qardaşım. Rəhman qardaşım başda olmaqla, çünki Rəhman qohumdur, Allah dəyməsin. Zahir qardaşımız. Mən onların hamısının
salamlarını size çatdırıram ve onların hamısı adından deyirəm. Allah Teala bu birliği qorusun, Allah bu birliyə dəyməsin. Və sizin arzularınızı ümumiləşdirib deyirəm ki, ilahi pərvərdiyarə, bizi Ağdama qovuşduran ilahi pərvərdiyarə, onları dəmir barmaqlılar arasından çıxarsın, onlar da bizlə bərabər Ağdamına qovuşsun. İnşallah. Amin, inşallah. Yaşın yaman ay hafiz siyerinden bilen Allah'ın kadasın alınır. Keşkezelik var dünya üzerinde ben eşkıyla geldim derinde. Əgər təbiətin seyrinə çıxsan, ətirli güllərdən üz qara bağda. Əgər təbiətin seyrinə çıxsan, ətirli güllərdən üz qara bağda. Lalədən, nərgizdən, tərdən, əmşədən, aman. Lanadan, nergizden, terben öpşeden, yarın sinesine düz karabağda. Gelen gitmelidir dünyadan bir gün, ancak hatıralar kalacak dost için. Əgər tosunu axtarsan bir gün, əgər tosunu axtarsan bir gün, ay dostlar, axtar Qarabağda, axtar Qarabağda, gəl Qarabağda, axtarlayalım.